Salam kanalıma xoş gəlmişsiniz. İndi Ramazan ayındayıq. Allah tutulan bütün orucları qəbul eləsin. Bugün Ramazan vlogu çəkəcəm. Nələr hazırlayacağım, süfrə bəzəyəcəm, nələr pişirəcəm. Hamısını sizinlə bölüşəcəm. Günümüz başlayır. Görək gün bizə nələr gətirəcək. Hazırlayıram. Burada yarım kilo undur. Üzərinə yarım çay qaşığı duz əlavə edirəm. 2 çay qaşığı maya, 1 yumurtanın ağı, yumurtanın sarısını isə üzəri üçün ayırırıq. 3 yemək qaşığı duru yağ. Yıllıq südü yavaş-yavaş əlavə edərək xəmir yoğururuq. Yarım saat qoyuruq mayalanmağa. Mayalandı, sonra onu belə əlimlə yaydım. İndi üzərinə bir yumurtanın sarısı, bir də bir qaşıq qatığı qarışdırıb çəkirəm. Sonra əlimlə düzəliş eləyirəm, pide şəklinə salıram, qoyuram mayalansın bir 15 dəqiqə. Sonra da 280 dərəcəli sobada qoyuram pişməyə.